Son 2 ildir Azərbaycanda Qurban Bayramı pandemiya şəraitində qarşılanır. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən Respublika üzrə cəmi 88 məntəqədə diri qoyunların satışı və kəsimi müəyyənləşdirilib. Bakı üzrə bu məntəqələrin sayı 23-dür. Biz də Bakıdakı məntəqələrdən birinə üz tutduq. Bizi İmvana aparan taksi sürücüsü deyir ki, pandemiya dövrü başlayandan bəri insanlarda bayram ovqatı demək olar ki, yoxdur. Türkiyəli bir aktyor var idi, Şaban rəhmətə gedir. Onun bir sözü var idi. Oğlu deyir ki, cümada, baba biz de kurban keselim mi? Onun da cevabında deyir ki, oğlum bayram bizim yok. Bayram patronun hakkı. Yani kasıp bayram eleyebilmiş. Qəssablar deyir ki, ötən illərdən fərqli olaraq bu il alıcıların sayı xeyli azalıb. Məsəl üçün deyir ki, yəni böyük, çox böyük heyvan almırlar hal-hazırda bir dəqiqə. Hələ öz büdcəsinə uyğun, cibinə uyğun heyvan alır. Yəni balaca heyvandan istəyir 15-16 kiloluq. Yəni əvvəl kəsirlərdi 18-20-25 kiloluq, indi kəsilir 14-15 kiloluq. Bir qoyunun qiymət çəkisi ilə də elə bir başlayır 150-160, 200-ə qədər. Amma belə deyək də, keçən ilə baxmış bu il heyvan da boldu, amma satış zəifdir. Kənd Təsərrüfatı Nazirliyinin Kənddən Şəhərə layihəsi çərçivəsində Bakıda və eləcə də Abşeron və Sumqayıt ərazisində bayramla bağlı qurbanlıq qoyunların onlayn satış yarmarkaları təşkil olunacaq. Paytaxtda 5 məntəqə olmaqla ümumilikdə 7 məntəqədə onlayn satışlar həyata keçiriləcək. Lakin bir sıra ət dükanlarının sahiblərinin sözlərinə görə onlayn satışlar onların qazanclarına mənfi təsir göstərir. Ola bilər kimsə zəng eləyər ki, mənə 5 kilo ət lazımdır. Doğrayarıq verərik, taksi gələr ya sürücüsü var, aparar. Belə ola bilər. Yəni, burada nəsinə iş gelmir axı, onlayınla işləyəsən. Onlayınla nə sata bilərsən? Sən mənə çörəyimi necə verə bilərsən? Mən gerək gedim, gözümlə görüm, alım onu. Oturmuşsan evdə, zəng vurdun. Hə, iki nə çörək lazımdır mənə? Düş gör, bəlkə sənə çörək əvəzində kərpic yollayırlar. Belə şey olar. Gözünlə gör, al da. Ondan yaxşısı yoxdur ki. Bizim bazarımıza mənfi təsir edib, əlbəttə ki, onlaynla qurban kəsilməz axı, yəni elə şey yəni olmur yəni. Gündəlik gəlirimizdən ancaq dolanışıq da, yəni başqa nə olasıd ki, milyonçu olasıd deyil ki, qəssab. Zəhmətkeş insanlarıq da biz. İşçilər var, heyvan kəsən var, gətirən var, bunun hamısı puldur, rasxoddur. Əvvəllər normal idi, indi yox, yəni elə güclü pul yoxdur bu işdə. Son 2 ildə onlayn satış qaydası tətbiq edilsə də, həmişəki kimi ənənəvi qaydada qurbanlıq ət alan vətəndaşlar da gözə dəyir. Sorğumuzda iştirak edən bir neçə Bakı sakinlərinin bayram qabağı ovqatları isə belədir. İndi payda olsaq olacaq, ət də alsaq alacaq. Allah hamıya pul qismət eləsin, can sağlığı qismət eləsin, qurbanında şad getirsin. Ət kəsməyə düşünürsünüz, almağı düşünürsünüz? Yox, almağı düşünürük. Ümumiyyətlə qiymətlər siz razısınız? Yox, qiymətlər onunla heç mi qayna eləmir? Yaxşı keçirlər inşallah. Özünüz alacaqsınız qurban ətini yoxsa? İnşallah belə sifarda pay olmuşuq da gələr oradan göndərərlər gələr. Özüm belə sifarlıyam. Qohumlarımın, qardaşım orada olur, evim oradadır, özüm burada işləyirəm də. Göndərərlər inşallah yaxşı olar. Olmasa da ocağımızı boş qoymayacaq ki, indi azdan, çoxdan, nəsə olsa eləyəcək də. Qurban ət alacaqsınız yoxsa? Yox, getirirlər. Qovan qonşu və pişirən baldıra adımı görmək elə özləri getirirlər. Bir kilo gəlmir, 10-15 kilo gəlir. Evdə keçirdik evdə, necə hamı bizdə hamı. Pandemiyidir ki, qurban kesib ceddoma verəcək. Hər il belə eləyirik. Kəsmək imkanımız yürü qədər cədər yoxdur. Yəni, yəqin ki, bir kilo, para kilo, nədirsə imkan daxilini alaq. Ət alacaqsınız yoxsa qurban kəsirəcəksiniz? Qurban. Yəni qurban da qalacaq, qurban qalacaq. Necədir qazancınız, yaxşıdır mı? Yaxşı, yaxşıdır. Azərbaycanda Qurban Bayramı iyulun 20-si və 21-i keçiriləcək. Bu il keçən ildən fərqli olaraq məscidlərdə bayram namazı qılınacaq.